Ötən gün akşam saatlerinden Qubaya yağan yağış səhər saatlerinde qarla əvəzlənib. Eyni zamanda bu Quba şəhərinə yağan ilk qardır. Qubada yerləşən Şimal-Şərq Regional Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə ən çox qar 2 cm olmaqla rayonun Qırızdəhnə kəndinə yağıb. Quba şəhərinə yağıntı az düşsə də ilk dəfə yağan qar sakinlərin böyük sevincinə səbəb olub. Qar yağıb, təmizlikdir, havamız da təmizləndi. Bəlkə bu xəstəliyə görə də köməkliyi olar. Sevinirik, həm də ruzu bərəkətdir. Şəhər arasında ilk qardır, dağlara yağıb yağmağına. Ama buralara ilk qardır. Bugün de Qubaya ilk qar yağıb. Mən de qar yağdığına göre sevinirəm. Sürücülere de bir tövsiyem var ki, qar yağdığı için bundan sonra yollarımız buz olacak. Ona göre de yeni yani, şinler alsınlar, ehtiyatlarını görsünler ki, təhlükəsizliyə karşı tədbirlərini görsün. Rayonun dağlıq ərazilərində şaxtalı hava şəraiti müşahidə edilir. Ən aşağı temperatur Qubanın Qırız və Xınalıq kəndlərində qeydə alınıb. Bu kəndlərdə temperatur mənfi 7 dərəcədir. Yağan qar nəticəsində yollarda, xüsusən də Qubanın ucqar dağ kəndlərinə gedən yollarda hər hansı bir problem yaşanmır. Amma bununla belə sürücülərdən ehtiyatlı olmaq xahiş olunur. Çünki gecə saatlarında havanın temperaturu mənfiyə enəcək və bu isə yolların buz bağlamasına səbəb olacaq. Quba 5 saylı yol istismarı məhdud məsuliyyətli cəmiyyətindən reala bildirilib ki, axşam saatlarında yolların buz bağlaması nəzərə alınaraq lazımi tədbirlər görülüb. Belə ki, dağlıq ərazilərdə yerləşən yollara qumduz qarışığı səpilib. Həmçinin növbətçi texnika və canlı qüvvə 24 saat fəaliyyətini davam etdirir.